Ay derler ki tufan gelir, sel olacak. Olvi. Heç zat valla. Avara qoymusan da bizi. Sən demə. Ay fəli. Səni deyirlər. Səni deyirlər. Xanımlar və cənablar, yaşlılar və cavanlar, dəblə irəli gedənlər, dərddən geridə qalanlar. Bu nə söhbət, bu nə şöhrət, o cinayət, o müsibət, artır məclisdə rütubət, qarşınızda fəlakət. Ey sən, he-he, buyur, zəysən, nəsən sən, kütsən, keysən sən, sən öv, ürəksən sən, bizim kənddən sən, sən, əhsən, yaşa səhsən, heyib, ağıl başa gəlməz, belə lab baş daşa dəysən. Nə deyirlər? Səni deyirlər. Nə deyirlər? Dəli deyirlər. Bizim səhəni deyirlər. Səhə deyirlər. Səni deyirlər. Əfsat qoyaqam ağzın üstündən, ha. Səni